Herkese salam. Yeni videodan hər birinizi xoş gördük. Bu videoda işləyəcəyimiz deməli 26 mart 2023-cü ildə güvən nəşriyyatının keçirdiyi 90 sinirlər üçün imtihandır. Sınav imtihandır. Deməli 61-də yəni ki riyaziyyata aid olan suallardan başlayaq. Eyni zamanda ona 3-ə bölünən ona və 3-ə bölünən ədəd aşağıdakilərdən hansına bölünməyə bilər? Məsələn, eyni anda həm 3-ə, həm də ona bölünən bir ədəd göstərək. Məsələn, bir x ədədi götürək ki, bu x ədədi həm ona və həm də 3-ə bölünür. Bu deməli, bunun vurğun içində 3/10 var. Bir də başqa nəsə ola bilər. Aşağıdakilərdən hansına bölünməyə bilər? Bunu biraz da sadələşdirsək, 3/2/5 və yaxud da 2/3/5. Deməli, baxın, 5-ə mütləq bölünəcək, çünki içində 5 var. 6-ya bölünəcək, çünki 3/2 var. 15-ə bölünəcək, çünki 3/5 var. Və 30-a onsuz da bölünəcək, çünki bu ədədlərdən minimumu ən kiçiyi 30-dir. 30-a da bölünəcək, deməli, 9-a bölünməyə bilər. x/y bərabərdir 6 və x 18 ilə 42 arasında olarsa, y-in ala biləcəyi natural qiymətlərin cəmini tapın. Deməli, y-i x ilə əvəz etsək, baxın, 6 ilə y-in yerini dəyişək. Y bərabər olar x bölünsün 6. Və ya da gəlin, x-i y ilə əvəz edək, x bərabərdir. Nə olur? 6y olur. Və gətirib burada x-in yerinə 6y yazaraq. Yazarım ki, 18 kiçikdir, 6y, o da kiçikdir, 42-dən. Və hər tərəfi 6-ya bölsək, y kiçikdir, 7-dən, böyükdür, 3-dən. Bizə deyir ki, y-in ala biləcəyi natural qiymətlərin cəmini tapın. 4, 5, 6. Bu da deməli, edəcək 15. Şəkildə ABCD kvadratının BC tərəfi o xoxuna paraleldir. A 4, 3 nöqtəsidir. Baxın, bura 4-dür, bura 3-dür. Və kvadratın perimetri 24 vahid olarsa. Baxın, perimetri 4A-dır, bu da 24. Onda tərəfi nədir? 6-dır. Deməli, bir tərəf 6-dır. C nöqtəsinin koordinatını tapın. Baxın, bura 6-dırsa, burada neçə olmalıdır ki 6 olsun? Yəni, 9 olmalı, 9-dan 3-ə çıxaq, 6 qalsın. Burada 6-dır. Bəs onda bura neçə olmalıdır? 10 olmalıdır ki, 10-dan 4-ə çıxaq, 6 qalsın. Yəni, məsafə 6 olsun. Onda C-nin koordinatı nə olur? 10, 9. Deyibəndə. Tərəfə 12 cm, hündürlüyü 6 cm olan rombun sayəsini hesablayın. Rombun sayəsi nətəridir? S bərabərdir A, H, A. Yaxud da elə H yazıq. Deməli, tərəfi 12 cm. 12 vurulsun 6. Bu da bərabər olacaq 72 cm. Şəkildə, Y bərabərdir X kvadrat çıx 2X üstə gəl 2M çıx bir funksiyasının qrafiki O, X oxunu A və B nöqtələrində kəsir. OB bərabərdir 2AO olarsa, M-i tapın. OB 2AO-dur. Məsələn, AO X olsa, burada 2X-dir. Biz buradan, deməli, təpə nöqtəsinin X-ini və yaxud da deyək, simetriya xəttini tapa bilək. Görə, mərkəzi haradadır. Simetriya xəttini tapsaq, belə göstərim. Baxaq, bura hansı nöqtə idi? Təpə nöqtəsinin absisi idi. Yəni, x0 bərabərdir mənfi b bölünsün 2a idi. Buradan b-miz məlumdur. Mənfi, mənfi 2 bölünsün 2/1. Buradan olur müsbət 1. Deməli, bura 1-dir. Bura 1-dirsə, bu tam mərkəzdir. Məsələn, bura b nöqtəsi, bura x demək, məsələn, k desək, daha məqsədə uyğun olar. B nöqtəsinin koordinatı x2 olsun, a nöqtəsinin koordinatı x1 olsun. İndi, deməli, bu qalları silək. İndi, biz bu x2-yə, baxın, bura qədər dedik ki, buradan bura qədər 2k dedik. Onda biz x2-yə, yəni 2k yaza bilərik. x1-yə isə bura dedik k-dır, burada elə k yazaq. Və bir də bunu unutmayaq ki, bu tərəf nədir? 0-dan soldadır, bura mənfidir. Mənfi k deyək elə.
Nərsilək və burada tapdıq ki biz deməli simmetri yoxu 1-dir. Yəni bunların tam mərkəzi 1-dir. İndi biz BD parçanın mərkəzini nə cür tapırdıq? 2K üstə gəlsin mənfi K bölünsün 2 bərabərdir 1 düsturu ilə. Və buradan sadələşdirsə 2K çıx K edir K, K bərabərdir 2-yə. Deməli K-mız 2 oldu. Onda B nöqtəsinin koordinatı nə olur? 4. A nöqtəsinin koordinatı mənfi 2. İndi bizə deyir ki, 2M çıx 1-dən M-i tapın. Və biz bilirik ki, bu artıq X1-imiz. X1 bərabərdir mənfi 2 oldu. X2 bərabərdir 4 oldu. Həqiqətən, baxın, bunları cəmləsək, mənfi işarə ilə, yəni V teoreminə görə mənfi 2 verir. Düzdür. Və biz də V teoreminə görə bilirik ki, çevrilmiş kvadratdan 2-də köklərin hasili sərbəst həddə bərabərdir. Yəni, 4 vurulsun mənfi 2 bərabərdir 2M çıx 1-ə. Buradan mənfi 8 bərabərdir 2M çıx 1 və 2M bərabərdir mənfi 8 üstə gəl 1, mənfi 1-i sol tərəfə keçirsək mənfi 7. M-imiz bərabərdir mənfi 7 bölünsün 2, mənfi 3,5. Perimetri 16 cm olan rombun diaqonallarının kvadratları cəmini tapın. Bilirik ki, rombun diaqonallarının kvadratı bərabər 4A kvadratı. A da bu da rombun tərəfidir. Perimetri 16 cm-dir. Yəni deyir 4A bərabərdir 16-yə. Buradan tərəf görürük ki, olur 4. Bizdən bu hissəni soruşur. Yəni 4A kvadratını. A-nı yerinə gətirib 4 yazsaq. 4 vur 4-ün kvadratı. Bu da olacaq 4 vur 16, 64. Elə bizdən də rombun diaqonallarının kvadratları cəmini soruşur. Sonra ifadəsinin qiymətini tapaq. Deməli, burada baxın, 8-i biz, kök altı 8-i, 4 vur 2 yazsaq, 4-ü mötərizə xaricində, daha sonra kök xaricindən çıxarsaq, burada 2 olur, 2 kök altında 2 qalır, 8. 2 kök altında 2 yazıram, baxın, 2 üstə gəl, 2 kök altında 2 üstə gəl, 1 bölünsün, 2 çıxılsın, 2 kök altında 2. Elə görək, məxrəcləri bir-birlərinin qoşmasıdır. Hasilini tapırıq, yəni eyni məxrəcə gətiririk, onda bunları bir-birinə vuracaq. Burada nə olur? A kvadratı çıx B kvadratı. Nə idi? A çıx B, A üstə gəl B. Onda birincinin kvadratı, yəni 4, 2-nin kvadratı 4 üstə çıxılsın. İkincinin kvadratı 2, kök altında 2-nin kvadratı da 4 vurulsun 2, yəni 8 edir. Buradan 8. Yuxarıda 2 çıxılsın, 2 kök altında 2 və üstə gəlsin, 2 üstə gəlsin, 2 kök altında 2. Baxın, 2 kök altında 2-lər islah olunur, yuxarıda olur 4. Aşağıda isə 4 çıx 8, mənfi 4, cavabımız olur mənfi 1. C bəndi. AC və BD vətərləri Y nöqtəsində kəsişir. AMB qövsünün dərəcə ölçüsü X. AMB qövsünün dərəcə ölçüsü X. CND qövsünün dərəcə ölçüsü isə 50 çıx X-dir. C, Y, D bucağını tapın. Deməli, bizim burada düsturumuz nə idi? Əgər belə iki vətər kəsişərsə, onların, baxın, bu qövslərin cəminləyirdik, bölürdük ki, onda buradakı bucağı alırdıq. Yəni, 50 çıx x üstə gəl, x bölünsün 2 bərabərdir, bizə buradakı alfa bucağını verəcək. Bu da 50 böl 2 olur 25. 68-i yazdıq, keçək 69-a. Tənəkələr sistemindən y-i tapın. Deməli, baxın, burada 3y-i sol tərəfə keçirsək, əgər 3y-i sol tərəfə keçirsək, nə olur? x çıxılsın 3y, bərabərdir mənfi 11. Aşağıda isə 2x, üstə gəl 3y, bərabərdir 5. Və tərəf-tərəfə toplasaq, olur 3x, bərabərdir 3y-lər, mənfi 3y-lər, müsbət 3y-lər islah olunur, mənfi 6. x bərabərdir mənfi 2-yə. Bizdən y-i soruşur. X-imiz mənfi 2-dirsə, mənfi 2 bərabərdir 3y çıx 11. 3y-imiz bərabərdir. Mənfi 11-i sol tərəfə keçirsək, müsbət 11, müsbət 9 edəcək. Y-imiz də bərabərdir 3-ə. Baxaq, bir səhvlik etmədik. 3, mənfi 2. Bəli, düzdür. Radiusları 3 və 7 olan konsentrik çevrələr arasında qalan halqanın sahəsini tapın. Nə idi konsentrik çevrələr? Mərkəzləri eyni olan çevrələrdir. Və bizdən, baxın, buradakı halqanın qalınlığını soruşur. Deyirik ki, radiusları 3 və 8-dir. Baxın, bunun daha düz 3 və 7-dir.
Bunun çevresi 3'dür, daha doğrusu radiusu 3'dür. Böyüğünse 7'dir. Buradan burada 7'dir. Baxın, neydi burada kalan halkan sahəsini soruşur aslında. Aha, bizden sahəsini soruşur. Onda ihtiyaç yoxdur. Deməli, ne inirik? Böyük çevrəni, bunu geçen çekelim bence. Bir dakika. Baxın, bu bizim böyük çevrəmiz. Bu da bizim içinde kiçik çevrəmiz. Ve biz bu hissənin sahəsini tapmaq için ne inirdik? Deməli, baxın. Bu hissənin sahəsini tapmaq için böyük çevrənin sahəsindən kiçik çevrənin sahəsini çıxacağıq ve bize burada kalan halqanın sahəsini verəcək. Ah, baxın belə. Belə. Tamam. Böyük çevrənin sahəsini tapırıq. Nədir? Daha çok kalan dairəni tapaq. Böyük dairənin dairə kimi götürək bunu. Dairənin sahəsini tapsaq. Deməli, böyüğün radiusu neçədir? 7. Olacaq S bərabərdir pi r kvadrat. Pi vur 49. Kiçik olacaq. Kiçik burada 3'dür. Baxın, bura 3'dür. Bura 7'dir. Böyük. S böyük. Bu da S kiçik. Bərabərdir 9. Pi vur 9. Hansı bir qarşılıq etmədim. Ümid edirəm. Aha. İndi böyükdən kiçiyi çıxırıq. Yəni 49 pi'dən çıxacaq 9 pi'ni. Burada bak, qalacaq 40 pi. X ve Y müsbət həqiqi ədədlər. X kvadrat çıx, X, Y çıx, 2, Y bərabər 0 olduqda verilən ifadənin qiymətini tapaq. Deməli, burada 71'de nə edirik? Gəlin bunun hər tərəfini X, Y'a bölək. Bilirik ki, X, Y müsbət həqiqi ədədlərdir. X, Y'a bölək, X, Y'a bölək. Nə qalacaq? Baxın, X'lər ixtisar gedəcək. X böl Y çıxılsın 1 və çıxılsın 2 Y böl X bərabərdir 0. İndi, baxın, buradan qeyd edirəm. X böl Y bərabərdir T olsa. T desək. Burada nə olacaq? T çıx 1, çıxılsın 2 vur. Bu Y böl X T'nin tersidir. Ona göre 1 bölünsün T. Bərabərdir 0 olacaq. Ve buradan biraz bunu sadeleştirerek. T çıx 2. 2 böl T. Bərabərdir. Müsbət 1'e. T onsuz da müsbət ədəddir. Neye göre? X, Y müsbət həqiqi ədədlərdir. Her tarafı T'ye vursaq. T kvadratı çıxılsın 2. Bərabərdir. Müsbət T. Ve bunu biraz daha. Çıxılsın T. Çıxılsın 2. Bərabərdir 0. Buradan kökləri T ve T. Mənfi 2 və 1 taparıq. Çarpaz vursaq, bizə mənfi 1'i versin deyə. Mənfi 2 de, üstə gəl T bərabərdir, mənfi T olacaq. Yəni, köklər oldu. T çıx 2, daha düzü vuruqlar. T üstə gəl 1 bərabərdir 0. T1'imiz müsbət 2, T2'miz mənfi 1. Mənfi 1 olmayacağına görə, çünki müsbət həqiqədətlərdir. Ona görə T1'imiz bərabərdir 2. Yəni ki, X böl Y bərabərdir 2'yə. Onu da gətir, baxın, X böl Y'in yerine 2 yazsaq, Y böl X'in yerine 1 böl 2 yazmalıyıq. 1 böl 2'miz 0 tam onda 5, üstə gəl 2, 2 tam onda 5. Perimetri 24 cm olan düz bucaqlının tərəflərindən biri digərindən 6 cm böyük olarsa, onun kiçik tərəfinin uzunluğunu tapın. Bura X istəyirsə, bura X üstə gəl 6'dır. Və 2 vurulsun, X üstə gəl, X üstə gəl 6 bərabərdir 24. Yəni 2X üstə gəl 6 bərabərdir 24 bölü 2. 12, 2X bərabərdir 6'ya. X'imiz də bərabərdir 3'ə. Kiçik tərəfini tapın deyil. Kiçik tərəf elə olur 3. Böyük tərəfində isə 9 yazardıq. 13 və 4 nöqtəsindən A. 13 və 4 nöqtəsindən bu çevrəsinə qədər olan qədər məsafəni tapın. İndi burada çevrənin tənliyini biraz sadələşdirək. X kvadratı çıxılsın 2x. İndi, baxın, birincinin kvadratı, birinci ilə ikincinin hasilinin 2 misli. Yəni bu 2 vurulsun 1 demək. Deməli, ikincimiz də 1-dir. Üstə gəl 1-in kvadratı 1, çıxılsın 1. Sonra y kvadratı, üstə gəl 10y. Birinci ilə ikincinin hasilinin 2 misli 10y-dirsə, deməli, ikinci ədədimiz də 5-dir. Yəni, üstə gəl 25, çıx 25.
Çıx 10 bərabərdir 0. Bunu biraz sadələşdirib. Bura olacaq. X çıxılsın 1-in kvadratı. Üstəgəl Y. Üstəgəl 5-in kvadratı. Yerdən qaldı. Mənfi 1, mənfi 25, mənfi 26. Çıxılsın 10. Mənfi 36. Bərabərdir 0. İndi bunu keçirsək. Bu tərəf olacaq. Müsbət 36. Deməli, bizim radiusumuz nədir? Kök altında 36, bu da bərabərdir 6-ya. Radius 6-dır. İndi bizə deyir ki, bu nöqtədən bu çevrəyə qədər məsafəni tapın. İndi biz deməli, çevrənin mərkəzinin koordinatlarını yazsaq, 1 və mənfi 5-dir. Və bizə deyir ki, bu nöqtə ilə bu çevrə arasındakı çevrəyə qədər məsafəni tapın. Biz iki nöqtə arasındakı məsafə düsturuna görə D bərabərdir kök altında. Deməli 13 çıx 1-in kvadratı üstə gəlsin. Sonra 4 çıx mənfi 5-in kvadratı. Bu düsturla deməli bu nöqtədən çevrənin mərkəzinə qədər olan məsafəni tapa bilərik. Burada edəcək 144 üstə gəlsin. Burada da 81 və kök altında 225, burada olur 15. Deməli, məsafə nöqtədən çevrənin mərkəzinə qədər məsafə 15-dir. Və biz buradan radiusu çıxsaq, çevrənin özünə qədər məsafəni taparaq. Yəni, 15 çıxılsın 6, bu da bərabərdir 9-a. Ədəd 50-dən 62-yə qədər artarsa, neçə faiz 60 olar? Yəni, əvvəlcə 50 idi, bunu 100% götürsək, sonra 12 artıb, 12 vahid artıb deyək. 12 və yaxud da 62 götürə bilərsiniz. Sonra artımdan 100-ü çıxa bilərsiniz. Bunu x faiz götürsək, buradan x-imiz bərabərdir. 12 vur 100, bölünsün 50. Bu da olur 24. Deməli, 24 faiz artıb. Yəni, bunu 62 yazsaq, burada x-i 124 alacaqdıq. 62 yazsaq. Onda da 124-dən çıxardıq 100-ü, yəni də 24 faiz qalardı. Sonra 75-də ABC düz bucaqlı üçbucağında bucaq B 90 dərəcə, DY AC-yə perpendikulardır. AB 3-dür, bura 3-dür. BC 4-dür. SAD-yi, yəni baxın buranın sahəsi böyük üçbucağın sahəsinə nisbəti 1-in 25-ə olarsa AD-ni tapın. Bizdən AD-ni soruşur. Deməli nə edirik? Burada ilk növbədə AC-ni, yəni hipotenuzu tapacağıq və daha sonra oxşarlıqdan istifadə edəcəyik. Baxın belə deyək. Bura 3-dür, bura 4-dürsə, Pifaqor teoreminə görə hesablamaq ehtiyac yoxdur, bura 5 olur. Və bizə, baxın, bu bucaqlar ortaqdır. Gördüyünüz kimi, bunlar ortaq bucaqlardır. Daha sonra, onda ikisə düz bucaqlı bucaq olduğuna görə ADY ilə. Baxın, bu bucaqlar da bir-birlərinə mütləq bərabərdir. İndi, oxşarlığa keçəcək. İlk növbədə deyirik ki, biz bilirik ki, S1 böl S2 bərabərdir K kvadratına. Yəni, sahələrin nisbəti, oxşar cübcaqlarda sahələrin nisbəti mütənasiblik əmsalının kvadratına bərabərdir. Və onda buradan K nəyə bərabər olur? K bərabərdir kök altında S1 böl S2. Və bizim S1-in S2-yə nisbəti görürük ki, nədir? 1-in 25-ə. 1 böl 25, yəni K-mız bərabərdir 5-də 1. Və S1 kiçik üçbucaqdır. Baxın, bura S1-dir, bura S2-dir. Bunu unutmadan. İndi biz baxıb görə bilərik ki, burada bizə bu hissə lazımdır. Yəni AD. AD burada hansı bucağın qarşısındadır? İndi kiçik üçbucaqda bizə məlum olan tərəf x-dir. X-in böyük üçbucaqda düz bucağın qarşısında duran tərəf neçədir? 5. 5-ə nisbəti bərabərdir K-ya. K-mız nədir? 5-də 1. Və burada diqqətli olmalı olduğumuz hissə odur ki, deməli, baxın, kiçik üçbucağı böyük üçbucağa bölüb. Yəni, əgər biz yerini dəyişsək, başqa cavab alacaq. 25 olardı onda. Deməli, nə yazırdıq? Orada qaldıq. Və buradan x-i tapsaq. X bərabərdir 5 vur 5 bölünsün 5. Daha 5 vur 1 bölünsün 5. Bu da olur 1. Sonra ədəd oxunda A və B nöqtələr arasındakı məsafə 3x çıx 14 olarsa, bu məsafəni tapın. Bilirik ki, məsafə nə cür tapırdıq? Modulda 2x üstə gəl 1 çıxılsın, 2x çıxılsın 1. Bu da bərabərdir
3, 2, 0, 14. Evet. Onsuz da görürük. B, A'dan sağ tarafı da, yəni böyükdür. Onsuz da böyükdən kiçik çıxdığımıza görə modulları itirsək, yəni silsək də olar. Burada oldu. Açıldıqda, baxın, 2 üstə gəl 1 olacaq. 2 kız çıx 2 olacaq 2. Üstə gəl 2 bərabərdir 3 kız çıx 14. Buradan 16 bərabərdir 2 kızə və x-imiz də bərabərdir 8-ə. Bu məsafəni tapın deyib. İndi x-imizi 8 tapdıq. Yəni 3 vur 8 çıx 14. Bu da olur 10. 24 çıx 14 bu da olur 10. Sonra A və B çoxluğunun kəsişməsi sıfırdır. Yəni ki, bunların ortaq elementləri yoxdur. Və N çoxluğu, N B çoxluğunun elementlərin sayı 11-dir. B çoxluğunun 11 elementi var. Və bizə deyir ki, B çoxluğundan A çoxluğunun çıxanda bu elementlərin sayını tapın. Baxın, bunu Venn diaqramı ilə göstərə bilərik. Məsələn, A çoxluğu olsun, bu da B çoxluğu olsun. İndi bizə deyir ki, bunların ortaq elementləri yoxdur və B çoxluğunun 11 elementi var. Burada da məsələn olsun 10. Fərqi yoxdur heç olsa. Bizə deyir ki, B-dən A-nın elementlərini çıx, hansı ki bu orta olanları çıx, yerdə qalanları yaz. Və yaxud da belə deyək. Baxın, bizdən bu iştirixlənmiş hissənin elementlərin sayı soruşur. Burada neçə element var? 11. Oturacağı AC olan bərabər yalını ABC üç bucağında A, B, C. A, C, B 72 dərəcədir. AD tən bölən. Bura alfa. Alfa yazmıyor. 72-ni bölürük 2. 36, 36. AC 14 dərəcə. 14 santimetr olarsa AD üstə gəl BD-nin cəmi neçə santimetrdir? Deməli, bura D-dir və bizdən AD üstə gəl B-dir. İndi burada bilirik ki, deməli, bura 36-dırsa, bura ümumiyyətlə 72-dir. Burada 72-dir. Mütəbə bucaqda nə olur? 36 olur. Aha, bura 36-dır. Burada gördük ki, baxın, bu tərəf bu tərəfə bərabər oldu. İndi bura 36, bura 72, bura nə olur? Burada 72 olur. Onda bu tərəfdə bu tərəfə bərabər oldu. Yəni bura 14-dürsə, burada 14-dür və burada 14-dür. Bizdən də 14 üstə gəl 14-dür soruşur. Yəni 28. ABC ədədləri uyğun olaraq 2, 3, 6 ədədlərlə düz mütənasibdir. Yəni A-nın yerinə 2 kız, B-nin yerinə 3 kız, C-nin yerinə də 6 kız yaza bilərik. Deməli deyək ki, 2 kız üstə gəl 3 kız, çıxılsın 6 kız bərabərdir mənfi 4 olarsa, AC gəl B üstə gəlsin neçəyə bərabərdir? Bunu sadələşdirək. 5 kız çıxılsın 6 kız bərabərdir mənfi 4, mənfi x bərabərdir mənfi 4, x-imiz bərabərdir 4. Və bizdən bunların üçünün cəmini soruşur. Cəmləsək olur 11 x bərabərdir. A üstə gəl B üstə gəl C. Yəni 2 x üstə gəl 3 x, 5 x üstə gəl 6 x, 11 x. Bərabərdir x-in yerinə 4 yazsaq 11 vurulsun 4, cavabımız olur 44-ə. X-i buradan tapmışdıq. A kvadratı üstə gəl 1 bölünsün A kvadratı bərabərdir 18 olarsa A kubu çıx 1 böl A kubu ifadəsinin müsbət qiymətini tapın. Buradan nə yazarıq? A kvadratı üstə gəl 1 böl A kvadratını yazarıq ki, A üstə gəl 1 böl A-nın, hətta çıxaq yazaq, çıxılsın. 1 böl A-nın kvadratı üstə gəl 2 vurulsun A vurulsun 1 böl A. Yəni bu bir sans düstürdü. A üstə gəl B kvadratı daha düzü, daha düzü, daha düzü belə. Kvadrat bərabərdir. A çıx B-nin kvadratı çıx, üstə gəlsin 2, A vur B. Bu düsturun əsası. Bu bərabərdir 18-ə. Buradan A-lar xısa gedər. Olar A çıx 1 böl A-nın kvadratı bərabərdir 16-ya. Bu 2-də 2 keçər, sağ tərəfi mənfi 2 olar. Burada müsbət 16. Onda A çıx 1 böl A bərabərdir plus minus 4-ə. Yəni ya mənfi 4-dür, ya müsbət 4-dür. İndi bu burada qalsın. İndi biz bunu sadələşdirsək, nə olacaq?
A kubu çıx. Deməli, A çıx 1 böl A'nın A vurulsun. Deməli, A kvadratı. Sonra üstə gəlsin. A vurulsun 1 böl A. Üstə gəl 1 böl A'nın kvadratı. Bu şəkildə açılacaq. Baxın bu ifadə. İndi A çıx 1 böl A'mız bizə deyir ki, müsbət qiymətini tapın. İndi bunun yerine ya 4 yazacaq, ya mənfi 4 yazacaq. Bir dəqiqə baxaq. Müsbət qiymət dediyinə görə gəlin elə müsbət 4 yazaq. 4 vurulsun. Burada, baxın, bunlar ixtisar edici 1 olacaq. A kvadratı üstə gəl 1 böl A kvadratı 18'dir. Yəni olacaq 18 üstə gəl 1. Bu da olur. 4 vurulsun. 19. Mənfi, əgər mənfi 4 yazsaydıq, mənfi də alınacaqdı. Bizə müsbət qiymətini soruşur. Burada da olacaq 76. Sonra kvadratın neçə simetriya oxu var? Gəlin bir kvadrat çəksək. Baxaq. 1, 2, 3, 4. Deməli, 4 simetriya oxu var. Yaxşı çəkmədim. Biraz ortadan ola bilərdi. Sonra belə. Nəsə, bu da yaxşı çəkməyəm. Ümumiyyətcə, tapdıq ki, 4 simetriya oxu var. Tapşırığın həlli üçün, tamam. Perimetri 6x üstə gəl 2 cm olan ABCD paralelogramda C-yi tən böləndir. Alfadır, alfadır. BC bərabərdir 2x üstə gəl 1 və AY bərabərdir 3 olarsa BC neçə cm-dir? Baxaq. Deməli, bu qarşı tərəflər paralel olduğuna görə bura alfadırsa, bura da alfadır. Burada bərabər yanlı üst bucaq alındığını görürük. Bura məsələn K desək, burada K olur. Və necə deyək? Bura ümumilikdə nə oldu? AD. 3 üstə gəl K oldu. Bu bərabərdir 2 x üstə gəl 1-ə. Buradan K-nı x ilə əvəz edə bilərik. K bərabərdir 2 x üstə gəl 1 çıx 3. Yəni 2 x çıx 2. Bu bizim K-mız oldu. Yəni kiçik tərəfimiz. 2. 2 çıx 2. Deməli, buranı tapdıq. Yəni K ilə əvəz etdik. İndi bizə elə ehtiyacdır bura 2 x çıx 2 yazmağa. İndi bizə deyir ki, perimetr. Baxın, hər ikisini x-dən asılı tənliklər şəklində yaza bilirik. Və perimetr 6 x üstə gəl 2 olarsa. 6x üstə gəl 2 bərabərdir. 2 perimetr nəcər tapırdıq? 2-yə vurduq. 2 vurulsun. 2x üstə gəl 1 üstə gəl 2x çıx 2. Yəni tərəflərin cəmini 2-yə vururuq da perimetrə bərabərdir. 6x üstə gəl 2 bərabərdir. 2 vurulsun. 4x çıxılsın 1. Yəni bunu biraz da sadələşdir. Birbaşa yazsaq 4x çıxılsın 1 idi. 2 vurulsun 4x çıx 1. 8x çıx 2. İndi bu yazsaq 4 bərabərdir. X-də bu tərəf 6x tərəfə keçirsək 2x-ə. Burdan görə 2x-imiz bərabərdir 2-yə. BC neçədir? Baxaq, x-in yerinə 2 yazsaq 2 vur 2 üstə gəl 1 cavab olur 5. Daxili bucaqların cəmi xarici bucaqların cəminin 4 misli olan düzgün çox bucaqların diaqonallarının sayını tapın. Ümumiyyətcə çox bucaqların xarici bucaqların cəmi neçə dərəcədir? 360-dır. 360. Deməli, deyir, daxili bucaqların cəmi, xarici bucaqların cəminin 4 mislidir. Yəni, bunun 4 mislidir. Bu da bərabərdir. 180 vurulsun, n çıxılsın 2-yə. Xarici bucaqları 360 olduğuna görə. Buradan, baxın, xisarımızı aparsaq, burada 2 olur. Buradan görünür, n çıx 2 bərabərdir. Deməli, 8-8-ə. N-imiz də bərabərdir 10. Deməli, bu 10 bucaqlıdır. Və diaqonalların sayını tapın deyil. N vurulsun, N çıxılsın 2, bölünsün. N çıxılsın 3, bölünsün 2. Bu düsturla diaqonalların sayını tapırıq. Aha. 10 vurulsun, 10 çıxı 7, bölünsün 2. Bu da olur. 5 vur 7 edəcək 35. Sonra buranı silsək. Edirəm, aydın oldu. Yəni. Sonra
F2 32 olduqda Fx bərabərdə x kvadrat üstə gəl mx üstə gəl 16 funksiyasının qrafikin təpə nöqtəsinin ordinatını tapın. Yəni biz burada x-in yerinə 2 yazdıqda yəni 2-nin kvadratı üstə gəl 2m üstə gəl 16 bərabərdir 32 olur. Buradan m-i tapa bilərik. 2m bərabərdir 16 yəni çıx 4 12 m-imiz bərabərdir 6-ya. Yeniden yazaq. Funksiyanı x kvadratı üstə gəl 6 x üstə gəl 16. Təpə nöqtəsinin ordinatını tapın dediyinə görə, yəni bizə deyir ki 4ac 4ac çıxılsın b kvadratı bölünsün 4a bu düsturdan istifadə edərək tapmalıyıq. Baxın 4a-mız 1-dir, c-miz 16. 4 vur 16 çıxılsın. B-miz 6-dır. 36 kvadratı 36 bölünsün 4 vur 1. Buradan tapsaq 64 çıx 36 bölünsün 4. Bərabərdir 7-yə. Belə bunu əslində məsələn x çıxılsın m kvadratı üstə gəl n şəklində ayrı təp nöqtəsinin ordinatını, yəni n-i də tapmaq olar, eyni şey olacaq. 17-də 3 hissəsi 24 olan ədəd hansı ədədin 20%-dir? Baxın, bir ədəd var ki, bunun 17-də 3 hissəsi 24-də bərabərdir. Buradan x-i tapsaq, x vurusun, x bərabərdir 24, vurusun 3-də 17. Yəni, 8 vurusun 17, bu da bərabər olacaq 136. Aha, bu ədəd 136 ədədi hansı ədədin 20%-dir? Yəni daha sonra bir y ədədi var ki, bizə lazım olan y ədədi. Bunun 20%-i 136-dır. Buradan xəsarımız aparsaq 5-də 1 y-imiz bərabərdir 136 vur 5. Bu da bərabər olacaq 680. Bizim cevabımız da olacaq. Baxaq, başqa yoxdur. Elə bura qədər.